Dostlar, bu günləri Latviyadayıq, Riga şəhərində. Bu avtomobil aldığımız avtomobildir, baxın sizdə. Mercedes Sprinter, pasajer. Dəyərli müştərimiz üçün alınıbdır bu avtomobildə. Baxa bilərsiniz, Riga'dayıq. Avtomobil az saytının izləyicilərini salamlayam. Hər birinizi xoş gördük. Riga'dan sizlərə salamlar. Bugün noyabr ayının 3-üdür. Biz bu aldığımız avtomobili bir sizə çəkin. Bu garajı biraz çəkəcəm, baxasınız. Siz də baxın, bu avtobusu Bakıya aparırıq inşallah müştərimiz üçün. Dostlar, kimə hansı avtomobil sifarişi lazım olsa bizə müraciət edə bilər. Avtoamerika saytı vasitəsilə Avtoamerika şirkətinə müraciət edə bilərsiniz. Biz də sizlərə xidmət göstərməkdən məmnun olarıq. Buyurun, baxın. Nömrələnmiş avtomobildir. Sabah inşallah yola çıxacaq bununla. Qarajı da sizə göstərəcəm indi. Avtomobilimiz hazırdır, yağı, filtri dəyişirib. Müştərimizin istəyinə uyğun olaraq eləmiş bunları. İnşallah yolculuq bizi gözləyir. Sonra bu qarajı sizə göstərəcəm. Müştərilərimiz bizdən Sprinter istəyirlər, çox tez-tez yazırlar. İnşallah hər birinizə avtomobil alınmaqlarla qismət eləsin. Biz də onu sizin üçün təşkil edə bilərik. Buyurun dostlar, bu garajı bir çəkimsiz baxın, bunların texniki yerləridir. Böyük bir garajdır. Siz də baxın, burada təmir işləri, yanacaq doldurması, zadı, hamısı var. İndi mən yanacaq da doldurdum, maşının yağını dəyişdim. Boksları da bunlar. Siz de bakın. İndi mən bir saxlayıb bunu sizə bu avtobusları çəkib daha detallı göstərəcəm ki, hansı avtomobillərdən var burada. Bunlar da ancaq avtobuslardır. Yəni sizlər avtobus istəyən bizə müraciət edə bilər. Biz də bu şirkətlə əməkdaşlıq edirik. Göstərib sizə bir-bir seçim şəraiti yaradacaq ki, seçəsiniz. Buyurun, burada. İndi öz avtomobilimizi çəkim. Sonra yenidən göstərəcəm sizə bu qarajı, qarajda nələr var deyə. Hər halda bu aldığımız avtomobildir. Buna bir baxın. Dəyərli müştərimiz üçün alınıb. Bu bir neçənci maşında bizə alır. Bizdən maşınımızla alır. Avropadan. İndi içində sonra çəkərəm. Ancaq bu avtomobilin çəkilişini yekunlaşdırıb sizə qarajda olan maşınları çəkirəm. Baxasınız. Əlaqə vasitələrimiz Avtoamerika saytı vasitəsilə mümkündür. Bizə müraciət etmək, orada əlaqə nömrələrimiz, ofisə yaxınlaşmaq hamısı var. Bu sırf pasajirdir. Bu avtobus gelir. Buyurun, siz də baxın buna. Müştərimiz səbirsizliklə gözləyir buna. Sabah yola çıxacaq inşallah. Sübtezdən Bakı istiqamətinə. Avtomobil texniki baxışdan keçib dostlar, dediyim kimi hər birinizə avtomobil sahibi olmağı arzuluyuruq. Müştərilərimizin Avtoamerika az saytı vasitəsilə əlaqə saxlaya bilərsiniz bizlər və biz sizə xidmət göstərməkdən məmnun olarıq. Beləliklə bu videonu yekunlaşdırım, dəyərli İzləyicilərimiz, baxdınız, bəyəndinizsə paylaşmağı da unutmayın. Dostlar bizi tapsın tez bir zamanda.
Hələlik növbəti videolarda görüşərik. Görüşmək ümidilə sağollaşıram sizdən. İndi qarajın içindən çəkilişləri eləyəcəm, baxasınız.